Kanalımıza müraciət edən Lerik rayonunda da kənd sakinləri olan sözü gedən kəndin məktəbinin tikilməsi üçün mal və material daşımış sürücülər, o cümlədən inşa işlərində iştirak etmiş şəxslər bir ildən çoxdur ki, əmək haqlarını ala bilmədiklərini bildirirlər. Vətəndaşlar müxtəlif aidiyyatı qurumlara müraciət etdiklərini və nəticəsiz qaldığını deyirlər. Təfərrüatlar video reportajda. Mən Şeyna Sahil Məcidoğlu, Astara rayonu Turadi kəndində yaşamışam. Bu kəndə, bu məktəbə öz şəxsi qaz 66 markalı maşınımla yük daşımışam. Bu məktəbin mal materiallarını öz maşınımla daşımışam. Mən və digər sürücü yoldaşım Kamil bugünə kimi keçən ili, demək ki, avqustun 16-sından işləmişik. Yəni 44 günlük müharibədən qabaq. Amma bugünə qədər də hələ əmək haqqımızı ala bilməmişik. Biz xahiş edirik cənab prezidentdən bizim hüquqlarımızı qorusunlar, bizim işimizə baxsınlar. Çox yerə müraciət eləmişik, çox yerə ərizələr yazmışıq, məktublar yazmışıq. Heç bir yerdən bizə dəstək, məlumat, heç bir köməkli olmadı yəni. Ən son aldığım məktub cavab bu idi ki, yazmışdım cənab Anar Axundova. Demək ki, cənab Anar Axundovdan da bizə məktub gəlibdir. Biz də indi qalmışıq əlacısız, bilmirik pulumuzu kimdən alarız. Bugünə qədər də yəni ki, heç yerdən bir qalmışıq əlacısız, bilmirik kömək kimdən istəyək. Buyur Kamil. Mən Şamuradır Kamil. Bu kəndin sakiniyəm. Öz şəxsi maşınımla bu məktəbdə gördüyünüz bu bütün materialları öz şəxsi maşınımla gətirmişəm. Və bizi aldadırlar. Bizə vədə veriblər, bizim pullarımızı verməyiblər. Bir gün sabah verərik, bir aydan sonra bir ildir artıq keçib bu işdən bizim pulumuzu vermədilər. Mən dövlətimizdən, bizim çox gözəl, güclü dövlətimiz var, bir qazi atası kimi mən dövlətimizdən xahiş edirəm, bizə köməkli göstərsin və bizim pullarımız verilsin. Mən Aliyev Etibar, Lerik rayonunda kənd sakiniyəm. Şəhid Aliyev Gündüzün atasıyam. Biz də bu məktəbdə işləmişik, hansısa bir ildən, 2020-ci ildə bu məktəb tikilməyə başlayıb. Bu məktəbdə işləyən bütün ya sürücülər, həmçinin kənd sakinləri indiyə kimi bu öz zəmədəkini ala bilməyiblər. Bu məbləğ də haradasə bir 25 min manata yaxındır. Obşi bu məbləğ. Bunu heç cürə alır. Biz də dövlətimizdən, orqan işçilərindən, hamısından xahiş edirik ki, bizim bu işimizə bir həncam çəksinlər. Biz, bu məktəb tikilib hal-hazırda hazırdır. Bu məktəbin nə təhvil ala bilirlər, nə təhvil verə bilirlər. Çünki bu məktəbin polu bu layihədə var, bu hazırdır. Amma bunu heç kim təhvil alıb, təhvil verə bilmir. Bərbad vəziyyətdədir bizim məktəbimiz. Hal-hazırda indi elə bir şəraitdədir ki, indi yıxılar. Sabah bu məktəb hazır məktəb olur, amma buna heç kim cavabdə deyir bu məktəb. Bunu tikiblərsə, bunu istifadə versinlər, cəmat bundan istifadə eləsinlər. Biz xahiş edirik dövlətimizdən. Buna bir sərəcam verilsin, bu fəhlələr bizim də pullarımızı versinlər, xahiş edirik. Mən burada da Şamil Sürətoğlu, 2020-ci il avqust ayında burada taksi kimi fəhlələri aparmışam, tarafı aparıb gətirmişəm və öz işimi saxlayıb müharibəyə, sentyabr 27-21-i müharibəyə getmişəm və ondan sonra yanvarın 9-u da qayıtmışam, ondan sonra da işləmişəm, fəaliyyət göstərmişəm bu məktəbdə, fəaliyyətləri aparıb gətirib, hələ də öz pulumuzu ala bilmirik. Yəni, lazım olan orqanlar bu işə baxsın və öz pulumuzu biz alıq. Mən babaqa, məsələdir, qədəmində oğluyum. Bu məktəbdə, məktəbin konstruksiyası üçün də işləmişəm, qaynaqçı kimi. Bir ildən artıqdır, əmək haqqımızı ala bilmirik. Baba Hüseyin Şammad oğluyum. Fəaliyyətçi işləmişəm burada. O deyirlər, verəcəklər, bir kəpik vermirlər. Neçə aydır, bir ildir, yaxındır, vermirlər. Bir ildən də artıqdır. Bugün sabah, bu həftənin birinci günü, o bir həftənin birinci günü. Hələ bugünə qədər, yəni ki, heç bir yerdən, yəni ki, nə, yəni bir kəpik də olsun, pul köçürülməyib. Mən də hal-hazırda, indi maşınsızam.
şəxsi maşınımı da satmışam ehtiyacdan ötürü. Təkcənə biz digər yoldaşlar da var. Onlar da burada yoxdur. Bəziləri kariyerdədir, bəzilərinin işi olduğu üçün müəyyən səbəblərdən burada olmayan yoldaşlar da hələ çoxdur. Xahiş edirik cənab prezidentdən. Biz özümüzü, yəni ki biz bilirik ki cənab prezidentdən savayı bu, yəni ki o qədər müraciətlər eləmişik. Ondan savayı heç kim bizə kömək edə bilməyəcək. Xahiş edirik. Xahiş edirik bir daha cənab prezident bizim işimizə bir bax, yəni hansısa qurumlara bir tapşırıq versin ki, bizim işimizə baxsınlar əməlli başlı. Biz də öz həm əmək haqlarımızı ala bilək. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.